Salam gözəl sevgili izləyicilərim. Mən Maksud Mahmudov, həmişə kimisin qarşınızdayım. Bu günləri mənim əlimə bu bir şəkil düşdü. Əvvəl sizə göstərib, sonra davam edəcəm. Buyurun, baxın. Şuşanın icra başçısı Qara Bayram ləqəbli Bayram Səfərov. Özü gör, nəyəsi be? Hələm Şuşaya gedə bilmirəm. Qoy minanı təmizləsinlər, sonra gedəcəm. Hə, Qara Bayram. Sənin sifətvə baxıram, bu Aran rayonunun cəmaati bilər, bu Bərdə, Yevlaxsan, işli zonanda, bu gamış olur, qara gamış, bu palçığı da ağınıyır, uzanır, yatır, onun tayı səni. Bu nə deməkdir, Şuşa hələ minanı təmizləsinlər, soram gedəsən. Əlbəttə, Qara Bayram, soram gedərsən də bilirsən nəyə gedəcəksən, Bayram Səfərov, tendir udmağa, dövlətin büdcəsini yenə talamağa. Ona gedərsən də başqa nəyə gedəcəksən ki sən? Bu nə demək idi ki, hələm gedə bilmirəm. Oradakı bizim bugünkü gün hal-hazırda oranı qoruyan balaların ayağının altında mina yoxdur. Yoxsa onların hələ ayağının altında bütün günün yanlarında bir sapördü yanıb, mina axtarandı yanıb. Sən bir daha öz şərəfsizliyini burada göstərdin. Nə qədər gör indi bu şallarının da qabağında baş əyirəm. Nə qədər gör indi Qarabağda vuruşanlar var. Ged baş çək də, Şuşalısan da, ged baş çək də. Qurban olum Azərbaycanın bütün torpağına. Mən bölmürəm regionları. Ged də öz yerində gedməlisən. Niyə gedmirsən? İlham Əliyev necə getdi? Partlasa İlham Əliyevin ayağının altında partlayardı da bombada. Sən də gedginən. Sənin borcun idi birinci ora gedmək. Ay oradan anadan olub oranın suyunu, oranın havasını udub, oranın çörəyini yiyən şərəfsiz. Necə nə gedə bilmərəm? Qoy minanı təmizləsinlər. Azərbaycan, Bakının yarısında obyektlərim var, Qara Bayram. Arif Paşayevlə də dostsan, yaxın dostsan. Nə oldu? Bilsən haradan səni tanıram. Mən keçən verişin birində bu sözü işlətmişdim. Qara bir blazer cipim vardı. Mənim Sumqayıt yolundakı obyektimə gəldim. Nə mən buranı almaq istəyirəm, bu qiymətə alacaq. Mən demək ki, bir dəqiqə alırsan, halallığımı ver, çıx gedə al ginə. Sən ancaq obyektləri gedib baxa bilərsən almağa. Sən ancaq gedib başqasının əlindən yerini ala bilərsən. Başqasının həyat yanı xoşuna gələn sahəsini alıb orada villa tikdirə bilərsən. Sənin başın üçün döyür. Bu Şuşamız. Bütün Azərbaycan xalqının döyündüyü yer. Almışıq da. Ged ora. Niyə gedmirsən? Niyə? Sənin şalının belindən gəlməmsən, şalının üz istəyəm, qarnından ana səni doğmayıb. Geç yara çək də dədə babanın qəbirini. Niyə gedmirsən? Hə? Qara Bayram, gamış. Sənə yaraşır eysən. Ağnıyan gamış. Aran cəmatı bilir də. Ağnıyan gamış olur, ağnıyan gamış. Bax, ondan pissən sən. Hə, Qara Bayram? Nə poxa dərmanı idi, nə? 27 ildir, 28 ildir Şuşamız erməninin əsarət altındaydı. Mən başa düşmədim. Bu 27 il, indi inşallah 7-sini aldıq, qalanı da alacaq. Bu gedmiş rayonların icra başçıları nə poxa dərmanı idilər. Havaya oturdular, atlarında maşın, mən nə bilim, dövlətdən pul aldı. Lütfə elə bir dənə qoyaydılar, bir dənə qurum yaradaydılar. Alınandan sonra təzdən gedərdilər. Elə də binalar verdilər ora, Şuşa var idi ki, bu 27 il bizdə Kəlbəcər, Laçın, Qubatlı, Ağdam, Füzuli var idi, Cəbrail var idi bizdə, bu icra başçıları, elə də Bayram, Şuşamız var idi ki, oturub büdcənin pulunu talayırdı siz. Elə bir dənə gərək qurum olaydı, bu Qaçqın.com var idi, elə bir qurum olaydı, cəmat gedib dərdiniz anına ora deyəydi. Ha, pulu yeməklər, deyir, balıq başından iylənər, pulu yeməyə çərəksizin əlvizdən talayırdılar. Siz də yazıq cəmata talonlar, kartlar verirlər, kartlar icra başçılarının seyflərindən çıxır da. Tutulanlar da oldu, bu yaxınlarda hamı bu gördü Azərbaycan telekanalizasiyalarında. Səhv danışır Maksudu Mahmudov yenə. Siz düzələn dövüşsə, Azərbaycanı düzəltmək üçün bütün Azərbaycanı məhv eləmək lazımdır. Bir dənə təzə anadan olmuş Azərbaycanlı uşağı, bir dənə təzə anadan olmuş Azərbaycanlı oğlan uşağı, qız uşağı qoymaq lazım damazdır ki, korrupsiya, rüşvət olmasın. Ondan sonra Azərbaycan düzələcək. Mən demək ki, mənim təmizləm. Mənim özümdən pis korrupsiyanı, rüşvət xor olmayı vaxt ikən. Mən demirəm, mən özümü təmizə çıxartmıram. Gərək Azərbaycan köklü dəyişməlidir.
qara bayram bir də göstərəcəm. Şuşa gedmək hələm istəmirəm. Minaları təmizləsinlər gedəcəm. Sən Şuşalı deyilsən, sən ermənisən. Əzli əzlər. 2 saatdan sonra yenə sübh namazıdır. Mən çünki gecələr ancaq çəkirəm də. Allah Taala sizin namazlarınızı qəbul eləsin. Gününüzü ruzlu bərəkətli açsın. Allah Taala sizləri bütün Azərbaycan xalqım xətadan bəladan uzaq eləsin. Bir də onu da deyim ki, bu reklam deyil. Mənim öz deməli kanalım uje efirə getdi. Maksudla tetatet. Hüseyin TV'də də hər gün mənim videolarım gedəcək. Pas TV'də gedəcək. Soyman qardaşımın da efirində gedəcək. Amma maksudla tetatet həftədə 2 dəfə sırf Azərbaycanımızın, Azərbaycanda yaşayan vətəndaşlarımızın problemləri ilə doğru hər kəs müraciət edə bilər. Orada telefonlarım yazılacaq. Öpürəm sizi. Sabahınız xeyir olsun. Sağ olun əzizlər.